Türkiyəli diplomatdan həddini aşan Rusiyaya xəbərdarlıq. Türkiyə müdaxilə edəcək, Türkiyə lazım olarsa Qarabağla bağlı bu məsələyə müdaxilə edəcək Hulusi Kılıç Rusiya sülh məramlıdırsa sülh məramlı olaraq vəzifəsini yerinə yetirsin. Oxu24.com xəbər verir ki, bunu AR24-ün iş vaxtı verilişinin açıqlamasında Türkiyənin Azərbaycandakı sabiq səfiri Hulusi Kılıç deyib. Ümid edirik ki, qarşıdakı dövrdə birgə monitoring mərkəzi öhdəliklərini icra edər. Sülh məramlıların Azərbaycanın da haqqını qorumasını gözləyirik. Biz haqq və hüquqdan yanayıq. 10 noyabr bəyanatı və 11 yanvar razılaşmasının icra edilməsi bizim üçün əsasdır. Hazırda ciddi problem olmadığını bilirik. Amma o demək deyil ki, heç vaxt da olmayacaq. Prosesi diqqətlə izləyirik və lazım olarsa müdaxilə edəcəyik. Biz bölgədə sülh olmasını, Zəngəzur dəhlizinin açılmasını və kommunikasiyanın bərpa edilməsini istəyirik, o bildirib. Zelenski ermənilərə qarşı sanksiya tətbiq etdi fərman Ukrayna prezidenti Vladimir Zelenskinin imzaladığı fərmanla ölkənin Milli Təhlükəsizlik və Müdafiə Şurasının qaçaqmalçılıqla əlaqəli hüquqi və fiziki şəxslərə dair 15 aprel tarixli qərarı qüvvəyə minib. Oxu24.com-un məlumatına görə qərarla 13 ölkə vətəndaşına və 95 şirkətə qarşı qaçaqmalçılığa görə sanksiya tətbiq edilib. Fiziki şəxslərin ikisi Rusiya vətəndaşıdır. Siyahıya həmçinin 2 erməni əsilli şəxsin də adı daxil edilib. Onlar Araq Amirxanyan və Tigran Melkonyandır. Ukrayna vətəndaşlığından məhrum edilən Araq 2019-cu ildə Ukrayna vətəndaşlarını qanunsuz yollarla Kırım üzərindən Rusiyaya keçirdiyi üçün həbs edilmişdi. Eyni zamanda ona qarşı Ukrayna müəssisələrinin təxminən 20 milyon qrivna məbləğində əmlakını qanunsuz ələ keçirməsi ittihamı irəli sürülmüşdü. Digər şəxs Odessa'dan olan iş adamı Tigran Melkonyandır. Onun Skyline şirkətinə 2018-ci ildə Livandan qaçaqmal yolu ilə siqaret daşınmasına görə cinayət işi açılmışdı. Bir neçə il ərzində Tigran Melkonyan qaçaqmalçılıq cinayəti üzrə təqib olunub. Fərman Ukrayna Prezidenti Ofisinin rəsmi saytında aprelin 21-də dərc edildiyindən həmin gündən qüvvəyə minib. Həkimdən xəbərdarlıq, qapanma olmalı şəhərlərarası hərəkət qadağın edilməlidir koronavirusla mübarizənin ən effektiv yolu kütləvi qapanmalardır. 28 gün müddətində tamamilə hər yer bağlanmalı və bundan sonra mərhələli şəkildə yumşaldılma olmalıdır. Oxu24.com xəbər verir ki, buna AR24-ün nə baş verir. Verilişini açıqlamasında həkim Turanə Rəsulova deyib. O bildirib ki, Çindən başqa dünyanın heç bir ölkəsi bu qaydanı tətbiq edə bilmədi. Müxtəlif səbəblərdən biz bir mənalı olaraq kütləvi qapanmaların həyata keçirilməsini məsləhət görə bilmirik. Lakin pandemiyanın geniş yayılmasının qarşısını almaq üçün dövlətin vətəndaşın gördüyü tədbirlər və peyvəndləmə prosesi önəmlidir. Həkim onu da qeyd edib ki, son günlər açıq havada maskadan istifadə ilə bağlı aparılan müzakirələr düzgün yanaşma deyil. Maskadan istifadə edilməsi vacib məsələlərdən biridir. Çünki tibbi maska taxırsınızsa və qarşısınızdakı koronaya yoluxmuş şəxs maskadan istifadə etmirsə, siz virusa yoluxa bilərsiniz. Rəsulova virusa yoluxmanın qarşısını almaq üçün əlavə tədbirlərin də görülməsinin məqsədə uyğun olduğunu bildirib. Avtobuslarla bağlı məhdudiyyət və kafe restoranlarda monitorinqlərin aparılması vacib məsələlərdir. Hesab edirəm ki, bundan başqa mərhələli iş rejiminə keçirilməsi vacib olmadığı təqdirdə şəhərlərarası gediş-gəlişin məhdudlaşdırılması da uyğun addım olar. Əliyevin bu sözləri Moskvanı silkələdi, Rusiyadan Bakıya təcili zəng edildi prezidenti müsahibəsində dediklərində məlum olub ki, Rusiya İskəndər suallarından yayınır və media üzərindən Azərbaycan və Türkiyəyə qarşı raket qalıqlarının Suriyadan gətirilərək Şuşaya qoyulduğu versiyaları üzərindən kampaniya aparılır. Əliyev bu versiyaların sistemli yanaşma olduğunu deməklə kampaniyanın sifarişçisinin Moskvanın olduğuna işarə vurur. Prezidentin iki sətralı mesajı xüsusi diqqət çəkir. Birincisi, Rusiya sülh məramlı qüvvələri Azərbaycanın razılığı ilə bizim torpağımıza Qarabağa, Xankəndiyə və ətraf yerləri gətiriliblər deməklə Moskvaya bu torpaqlar bizimdir. Bizim razılığımızla gəlmişsiniz, razılığımız olmasa çıxacaqsınız mesajını ötürür. İkincisi, üç tərəfli bəyanat da Azərbaycan tərəfindən tam icra edilib deməklə Rusiyaya bəyanatın icra etmədikləri bəndlərini xatırladı. Əsas məqam 4-cü bənd erməni qoşunların çıxarılmasıdır. Bu iki mesajın İskəndər məsələsi üzərindən verilməsi kulis danışıqlarında Azərbaycanın tələblərinin nələr olduğunu göstərir. Moskva çətin vəziyyətdə qalıb. Ya Ermənistana İskəndəri yox İskəndərin verdiyini, bununla beynəlxalq öhdəliyi pozduğunu deməli ya İskəndərin Gümrüdəki bazadan yaxud Cənub hərbi dairəsindən Şuşaya atıldığını dilə gətirməli ya da raketlərin qaçaqmalçılıq yolu ilə Ermənistana aparıldığını etiraf etməlidir. Azərbaycanın bildiyi və cavab almaq istədiyi məqamlar məhz bunlardır. Prezidentin biz bir çox şeyləri bilirik. Belə məlumatlar bizdə çoxdur. Ona görə hesab edirəm ki, bütün tərəfdaşlar bizimlə səmimi davranmalıdırlar. Sözləri də Moskvaya son mesaj hesab oluna bilər.
və görünür mesaj ünvana çatıb Rusiya Başnaziri Mikhail Mishustinin Əliyevin müsahibəsindən sonra Azərbaycanın Başnaziri Əli Əsədova zəng etməsi təsadüfü deyil. Müavinət, təqaüd və kompensasiya alanların nəzərinə Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyinin tabeliyində Dövlət Sosial Müdafiə Fondu tərəfindən aprel ayı üzrə bütün müavinət, təqaüd və kompensasiyaların ödənişi həyata keçirilib. Fonddan APA-ya verilən məlumata görə müavinət, təqaüd və kompensasiyalar müvafiq kateqoriyalardan olan şəxslərin hesablarına köçürülüb. Prezidentdən şok qərar, torpaqlar tam azad olunur, qanun imzalanada ehtiyatda olan bütün hərbçilər orduya təcili, Ukrayna Prezidenti Volodymyr Zelenski səfərbərlik elan etmədən ehtiyatda olanların hərbi xidmətə çağırılması haqqında qanunu imzalayıb. Gününfo Az Report-a istinadla xəbər verir ki, bu barədə Ukrayna Prezident Administrasiyasından UNNE bildirilir. Bu qanun layihəsini Ukrayna Ali Radası 2021-ci il martın 30-da qəbul edib. Qanun layihəsinin təşəbbüsçüsü prezidentdir. Prezident administrasiyasından qanunu belə şərh ediblər. Bu sənəd Ukrayna Silahlı Qüvvələrinin və digər hərbi birləşmələrin xüsusi dövrlərdə səfərbərlik elan etmədən ehtiyatda olan şəxslərlə komplektləşdirilməsi üzrə tələbləri təkmilləşdirir. Qanuna əsasən xüsusi hallarda çağırışdan yayınanlar cinayət məsuliyyətinə cəlb ediləcək. Rusiya ayaqda. Kreml mühasirəyə alındı, yüzlərlə insan həbs olunub, fotolar Rusiyanın bir sıra şəhərlərində keçirilən müxalif lideri Aleksey Navalnaya dəstək aksiyalarında mindən çox nümayişi saxlanılıb. Okmaz Mətbuat Azı istinadən xəbər verir ki, polisin xəbərdarlıqlarına baxmayaraq ölkənin 75 şəhərində ötən gün günorta saatlarından başlayaraq nümayişçilər küçələrə axışıb. Onlar Navalnaya azadlıq, Putin rədd ol şüarları səsləndiriblər. Polis nümayişçiləri dağıtmaq üçün müdaxilə edib. İkinci saatlarında tərəflər arasında toqquşmalar qeydə alınıb. Moskva və Sankt-Peterburq şəhərlərində də gecə saatlarında polislə etirazçılar arasında qarşıdurmalar yaşanıb. Təhlükəsizlik əməkdaşları Kremlin ətrafını mühasirəyə alaraq nümayişçilərin əraziyə yaxınlaşmağına imkan vermir. 100 illik işğalın üstündən xətt çəkildi. Azərbaycanın Zəngəzur planı nədir? Ölkə başçısı cənab İlham Əliyevin Azərbaycan xalqı 101 il bundan əvvəl bizim əlimizdən alınmış Zəngəzura qayıdacağı ifadəsini işlətməsi təbii ki, təsadüf deyildi. Ali Baş Komandan İlham Əliyev bu açıqlaması ilə Zəngəzur dəhlizini nəzərdə tutmur. Bu açıqlamanı Mətbuat Azı özəl olaraq Atlas Araşdırmalar Mərkəzinin Asiya və Sakit Okean ölkələri üzrə siyasi ekspertı Samir Hümbətov bildirib. Politoloq deyir ki, Prezident İlham Əliyevin açıqlaması əsasən 1988-ci ilə qədər Ermənistan ərazisindən xüsusilə Zəngəzur, Göyçə və digər ərazilərdə yaşayan deportasiya olunmuş soydaşlarımızın geri qaytarılmasına hesablanmışdır. Təbii ki, dövlət başçısı cənab İlham Əliyev çox gözəl başa düşür ki, beynəlxalq hüquq normalarına əsasən indiki vəziyyətdə Azərbaycanın qədim torpaqları olan Göyçə, Zəngəzur və digər torpaqlar hazırda Ermənistanın ərazisi kimi tanınır. Ölkə başçısının açıqlaması onu nəzərdə tutmur ki, Azərbaycan aqressor dövlətdir ya da başqa bir dövlətin ərazisini işğal etmək niyyətindəyib. Bu açıqlamanın izahı ondan ibarətdir ki, həmin torpaqlarda yaşayan amma qovulmuş azərbaycanlılar yenidən o torpaqlara qayıdaraq yaşamaq hüququ əldə edəcəklər. Amma bütün bunların baş verməsi üçün müəyyən bir zaman tələb olunur. Siyasi şərtçi önəmli bir məsələyə diqqəti yönəldərək vurguladı ki, əgər qoyulan şərtlər yerinə yetirilərsə, təbii ki, Azərbaycan da qarşılıqlı şəkildə müəyyən addımlar atacaqdır. Bu hesab edirəm ki, həm Azərbaycanın, həm də Ermənistanın maraqlarına xidmət edir. Ölkə başçısının da atdığı addımlar və görülən işlər bölgədə sülhün və əminamanlığın davamlı olmasına hesablanmışdır. Məqsəd odur ki, regionda uzun müddətli barış şəraiti hökm sürsün.